Bəs sən Türkiyədən niyə alışveriş etmirsən? Uzun müddət gözləməyə səbrin yoxdur? Yoxsa aylıq xərclərindən alışveriş üçün ayıra bilmirsən? Bu problemləri Ranex həll edər. Ranex, bolkartla sizə hissəli ödəmə imkanı yaradır. Sifariş verdiyiniz məhsulun məbləğini Ranex-də 1-3 ay ərzində hissə-hissə ödəyə bilərsiniz. Bundan əlavə bütün Bank of Baku kartları ilə edilən ödənişlərdə 2% cashback qazanacaqsınız. Sifariş zamanı sizə təqdim olunan promokod vasitəsilə növbəti sifarişlərdə endirim əldə edirsiniz. Da 0.99 dollardan başlayan tariflərlə kargonuz həcmə görə yox, çəkiyə görə hesablanır. Maye məhsulların tarifi də standart məhsullara bərabərdir. Həftədə 2 dəfə çatdırılma ilə uzun müddət gözləməyə də ehtiyac qalmayacaq. Sifariş et xidməti ilə bütün sifariş prosedurunu da Ranex-ə həvalə edə bilərsiniz. Heç bir problem qalmadığına görə bircə qalır alış-verişə başlamaq. Ranex, məmnuniyyət daşıyırıq.